dövrə nəzər saldıqda görürük ki, xanımların geyimlərini tamamlayan bəzək əşyaları olub. Bu əşyalar onlara xüsusi yaraşıq verib. Hələ qədim zamanlardan insanlar primitiv sənət yaradıcılığını göstərərək, qadınlar üçün müxtəlif, öz fantaziyaları ilə əşyalar hazırlamışlar. Zaman zaman bu əşyalar əvəzi olmayan sənət nümunələri ilə əvəz olunmuşdu. Muxtar Respublikamızda arxeoloji qazıntılar zamanı tapılan antik və orta əsr abidələrindən əldə edilən külli miqdarda bəzək və ziynət nümunələri bəzək istehsalının təkmilləşdiyini göstərir. Bəzək əşyaları qədim dövrdən insanların mənəvi həyatının bir parçası olubdur. Və aparılan araşdırmalar göstərir ki, hələ paleolit dövründən başlayaraq insanlar müəyyən simvolik məna daşıyan bəzək əşyalarından, hələ qədim dövrlərdə müxtəlif heyvanların dişlərindən deşərək bəzək əşyaları kimi istifadə edirlər. Daha sonraki dövrlərdə, xüsusilə neolit dövrünün inkişaf eləmiş mərhələsində müxtəlif minerallardan və daşlardan hazırlanmış bəzək əşyalarına rast gəlmək olur. Belə bəzək əşyaları Naxçıvan Muxtar Respublikasında 1-ci Kültəpə yaşayış yerində aparılan tədqiqatlar zamanı neolit dövrünün sonuna aid olan qəbir abidələrindən aşkar olunmuşdur. Və araşdırmalar göstərir ki, həmin dövrdə müəyyən bəzək əşyalarının mübadiləsi də baş vermişdir. Uzaq məsafələrdən, İrandan, Hindistandan, Əfqanistandan gətirilən müəyyən balıq qulağından və yaxud da müəyyən qiymətli daşlardan bəzək əşyaları kimi istifadə olunmuşdur ki, bu da qədim dövrdə tayfalar arasında müəyyən bir mübadilənin olduğunu da göstərir. Çünki qiymətli daşlar yalnız mübadilə vasitəsi kimi istifadə olunurdu. Ehtimal olunur ki, müəyyən bəzək əşyaları da eyni zamanda mübadilə vasitəsi kimi istifadə olunur. Xüsusilə bəzək əşyalarının mübadilə vasitəsi kimi istifadə olunması Tunç dövründə daha çox geniş yayılmışdır. Çünki qədim dövrdə daha çox əgər müxtəlif minerallardan və daşlardan istifadə olunurdusa, artıq erkən Tunç dövründən başlayaraq orta və son Tunç dövründə Tunçdan hazırlanmış bəzək əşyaları çox geniş şəkildə yayılırdı. Tunçdan müxtəlif muncuqlar, zincirlər, eyni zamanda sancaqlar hazırlanırdı ki, və bu sancaqlar həm insan geyiminin ayrılmaz bir parçası idi, eyni zamanda insanların məişətdə ən çox istifadə elədikləri əşyalardan biri idi. Azərbaycanın zəngin ənənələrə malik, qədim tarixi olan el sənətlərindən biri də bəzək əşyalarının hazırlanması ilə əlaqədar olaraq zərgərlik sənətidir. Zərgərlik sənəti bilirik ki, el arasında bəzək sənəti kimi və yaxud da ki, digər adlarla da adlandırılmış və məşhurlaşmışdır. Əsasən, qadınlar üçün hazırlanmış bəzək əşyalarından ibarət olmuşdur bu sənətin məmulatları və olduqca geniş şöhrət tapmışdır, dünya şöhrəti tapmışdır. O cümlədən yayılma ərazisi də geniş olmuşdur və bu bəzək əşyaları ümumiyyətlə şərqin incilərindən sayılır. Çünki bilirik ki, burada sadədən tutmuş mürəkkəbə qədər müxtəlif materiallardan istifadə olunubdur. Müxtəlif dəniz məhsullarından, ləcəvahirdan, daşqaşdan, bununla yanaşı müxtəlif parçalardan da, saplardan da istifadə olunaraq onların bədii görkəminin zənginləşdirilməsi istiqamətində müəyyən bədii axtarışlar aparılmışdır. Təbii ki, onlar həm xalq nümayəndələri tərəfindən, o cümlədən ixtisaslaşmış ustalar tərəfindən hazırlanmışdır. Zərgərlik məmulatlarını hazırlayan sənətkarlar bu məmulatları bir çox ancaq əllə yerinə yetirərək mürəkkəb üsullardan istifadə etməmişlər. Zərgərliyin döymə, basma, qarasavad, minasazlıq, xətəmkarlıq kimi üsulunda hazırlanan məmulatlar öz məzmununa, ornamental naxışlarına, bədii xüsusiyyətlərinə və funksiyalarına görə bir-birindən fərqlənirdilər. Zərgərlik məmulatları artıq 19-20-ci əsrlərdə hazırlanaraq ustalar, sənətkarlar tərəfindən tələbatı ödəməyə başlamışdı. Zərgərlik məmulatları hazırlanan zamanı sənətkarlar daha çox qızıldan və gümüşdən istifadə etmişlər. Zərgərlik məmulatlarının
öz funksiyasına və geydirilmə tərzinə görə müxtəlif qruplara bölünür. Baş geyimlərinə düt qabaqlar, sırğalar, boyun geyimlərinə boğazaltılar, çətiklər, silsilələr, geyimlərinə isə bəzək məmulatlarının kəmərlər, toqqalar, kəmər üstü bəzəklər, müxtəlif növ piləklər və bəzək məmulatları məxsusdur. Aparılan araştırmalar gösterildi ki, müxtəlif dövrlərdə Tunsla bərabər eyni zamanda Əqiqdən, Karnalindən və müxtəlif antimonitdən və müxtəlif minerallardan bəzək əşyaları hazırlanırdı. Hələ Neolit dövründən daşların cilalanması, onların deşilməsi üsulu mənimsənilmişdi və Tuns dövründə bu üsul daha çox geniş yayılmışdı. Maraqlı cəhət ondan ibarətdir ki, bu dövrdə bəzək əşyaları ilə bərabər eyni zamanda Tunsdan hazırlanmış digər əşyaların da dekorativ xarakter olmasına xüsusi fikir verdirdi ki, bu da insanların mənəvi dünyasının o dövrdə olduqca zəngin olduğunu deməyə imkan verir. Xüsusilə müəyyən ağac növlərindən, hətta keramika nümunələrindən hazırlanmış bəzək əşyalarına da rast gəlinir ki, bu da şübhəsiz ki, insanların inancları ilə bağlı idi. Bəzək əşyaları üzərində istər əqiq muncuqlar, istər tunç muncuqlar üzərində biz müəyyən işarələrə, müəyyən kompozisiyalara da rast gəlirik. Xüsusilə tunç piləklər üzərində, düymələr üzərində həndəsi motivli dekorativ kompozisiyalar vardır ki, araşdırmalar bu dekorativ kompozisiyaların insanların qədim inanclarını əks etdirdiyini göstərir. Çünki qədim dövrlərdə insanların dini inancları daha çox idi. Onlar təbiət qüvvələrinə, tanrılara sitayişlərə yüksək idi və təbiət qüvvələrindən qorunmaq üçün müəyyən qüvvələrə sitayiş, onlara dua edilməsi çox geniş yayılmışdı. Və bu məqsədlə də eyni zamanda bəzək əşyaları üzərində, xüsusilə bu tür biz kompozisiyalar daha çox tunç düymələr üzərində rast gəlirik. Çünki düymələr daha çox son tunç dövründən etibarən istifadə edilməyə başlamışdı. Əvvəlki dövrlərdə daha çox sancaqlardan istifadə olunurdu. İnsanların geyiminin əsas tərkib hissəsi idi. Lakin düymələr müxtəlif sür idi. Onlar həm iri həcmli geyimləri düymələmək üçün, eyni zamanda kiçik həcmli geyimləri, üst geyimlərini düymələmək üçün istifadə olunurdu. Bunların üzərində rast gəlinən, dedim ki, simvolik işarələr daha çox həyat ağacı təsvirlərinə, eyni zamanda dünyanın dörd tərəfinə yönəlmiş həndəsi işarələr rast gəlinir ki, dörd bucaq təsvirlərinə, üç bucaq xarakterli bucaq təsvirlərinə, bunlar da həmin dövrdə insanların ideologiyasında dünyanın dörd tərəfini simvolizə edən bir işarələr idi. Bəzək ziynət əşyaları istehsalı, xüsusilə də qadın bəzəklərinin geniş çeşidi haqqında məlumatlara klassiklərimizin əsərlərində, dastan yaradıcılığında daha çox rast gəlinir. Ay Həzarat, gəlin sizə söyləyim, göz düşüb səlbinin mərcanəsinə, sərraflar yığılıb qiymət qoysunlar, min tümən kəstirib bir tanəsinə. Bu sətirlərdən də görünür ki, kamil sənət nümunəsi bahalı bir sənət əsərini xatırladır. Qədim dövrlərdən başlayaraq, yəni paleolit dövründən başlayaraq, müasir dövrə qədər bəzək əşyaları insan geyiminin və insan bədəninin ayrılmaz bir tərkib hissəsi olub, istifadə olunubdur. Son dövrlərdə, xüsusilə orta əsrlərdən başlayaraq, qızıl əşyalarının hazırlanmasına çox geniş, gümüş əşyalarının hazırlanmasına geniş yer verildi. Aparılan araşdırmalar göstərir ki, qızıldan bəzək əşyalarının hazırlanması
Eradan əvvəl 4-cü, 3-cü minilliklərdən başlayaraq mövzu idi. Lakin, çünki daha qiymətli metal olduğuna görə onu əldə eləmək çox çətin idi. Lakin sonraki dövrlərdə, xüsusilə Tunç dövrünün sonlarında və Erkən dəmir dövründə bu tip bəzək əşyalarının hazırlanması daha çox genişlənir və mübadilə vasitəsinə çevrilir. Ona görə də onlar insan həyatının, insan məişətinin ayrılmaz bir parçası olaraq formalaşır. Və həmin dövrlərdən başlayaraq zərgərlik sənətinin inkişaf eləməsi, formalaşması daha incə naxışlı bəzək əşyaları hazırlamağa imkan verir. Və istər qızıl əşyaların, gümüş əşyaların, istərsə də tuncdan hazırlanmış və yaxud da başqa minerallardan hazırlanmış bəzək əşyaları həmçinin insanların ideologiyasını, ümumiyyətlə bəzək əşyalarının kompozisiyası, quruluşu insanların ideoloji görüşləri özündə əks etdirirdi. Çünki hər hansı bir dekorativ əşya, bəzək əşyası kimi bunlar da insanların ideoloji təsəvvürləri ilə bağlı idi. Yalnız dekorativ xarakteri daşımırdı. Eyni zamanda insanların müəyyən qüvvələrə sitayişi, müəyyən qüvvələr tərəfindən insanların həyatının himayə edilməsi ilə bağlı idi. Bəzək əşyaları qadınların müxtəlif bədən hissələrində daşınmasına görə müxtəlif qruplara ayrılır, qruplaşdırılır. Bunlardan məsələn baş bəzəkləri, sinə bəzəkləri və yaxud da ki, əl, bununla yanaşı barmaqların bəzədilməsində də müxtəlif cür bəzək əşyalarından da istifadə olunmuşdur. Qədim dövrə nəzər salsaq görərik ki, bəzək əşyaları arasında həmçinin ayaq bəzək əşyaları da olmuşdur. Amma sonrakı dövrlərdə görünür ki, ayaqların bəzədilməsinə daha çox fikir verilməmiş. Çünki bilirik ki, milli geyimlər uzun ətəkli olduğundan və xüsusilə ayaqları örtdüyünə görə bu istiqamət, yəni bu ənənə bir qədər geriləmişdir. Amma daha çox vücudun görünən hissələri, məsələn, əl, boyun, bununla yanaşı baş hissələri, qulaq hissələri xüsusilə bəzədilmişdir. Zaman keçdikcə bu gözəlliklər bizim nəinki geyim əşyalarımızda, hətta gündəlik həyatımızda, eyni zamanda çəkilmiş filmlərimizdə də öz əksini tapmışdı. Alınlıqlar olmuşdur baş geyimlərinin bəzədilməsi üçün xüsusi ziynət əşyaları ilə bəzədilmiş müxtəlif yönlü bəzək əşyaları da olmuşdur ki, onlar da xüsusi adlarla bölgələr üzrə məşhurlaşmışdılar. Bu cür bəzək əşyalarının arasında xüsusilə çətiş adlanan, mən çətiş dedim, çünki bu ad daha çox Naxçıvanda məşhurlaşmışdır. Bunu biz digər adla da, Qarabaddaq adı ilə də tanıyırıq. Təbii ki, sinə bəzəyi olan, biz buna boyunbağı deyirik, sinə bəzəyi olan bu çətiş, Qarabaddaq adlanmış boyunbağı vədi xüsusiyyətlərinin zənginliyinə görə, onların üzərində istifadə olunmuş materialların əlalvanlığına görə, müxtəlif qaşlarla bəzədilməsinə görə, sıralanmasına görə bunlar bu adı qazanmışdılar. Təbii ki, hər biri də öz bölgəsinə görə, istifadə olunma tərzinə görə, daşınmasına görə də məşhurlaşmışdır. Görünür, Naxçıvan qadınlarının ən sevilən bəzək əşyalarından biri olmuşdur bu çətik və Naxçıvanda hal-hazırda da nənələrimizdən xüsusilə bu boyunbağının adını çəkəndə xüsusi bir, yəni bu boyunbağı ilə bağlı xatirəsi olur və ən dəyərli ziynət əşyası kimi məhz çətiyin adını vurğulayır, bununla yanaşı nacağı sırğalarının adını vurğulayır. Yəni, görünür ki, üzüklərdir və yaxud da qolbaqlar bundan sonra ikinci əhəmiyyətli olmuşlar. Çünki bilirik ki, boyunbağlar xüsusi bir ağırlığa, xüsusi bir dəyərə malik olmuşdu və onların hər bir qadın yəni bunu əldə edə bilmirdi. Sırğalar ta qədim dövrlərdən kişilər və qadınlar tərəfindən istifadə olunmuş. Artıq 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində sırğalar tamamilə qadınlar tərəfindən istifadə olunmuşdu. Qızıldan hazırlanan sırğaları varlı ailələrin qızvac əlinləri istifadə etmiş. Gümüşdən hazırlanan bu tip sırğalar isə kasıb və orta təbəqədən olan insanlar, yəni qadınlar və qızlar istifadə etmişlər. Artıq 19-cu əsr və 20-ci əsrdə ətəşli sırğalar Naxçıvan bölgəsində geniş yayılmış və geniş şəkildə istifadə olunmuşdur.
Naxçıvan bölgəsində boyun sinə bəzəklərindən qarabatdaq, çəçik, silsilə, sərmə kimi ziynət əşyaları daha çox yayılmışdı. Bu bəzək əşyaları daha çox dekorlarına görə fərqlənir. Boyunbağlar da xalqın müxtəlif təbəqələrinə uyğun olaraq sadə və mürəkkəb hazırlanırdı. Ucuz materiallardan və yaxud da ki, əlvan metallar və yaxud da bahalı daşqaşlarla brilliant və yaxud da ki, müxtəlif dəyərli, məsələn, almaz daşqaşları ilə də bəzədilmişdi. Ümumiyyətlə, sinə üçün hazırlanmış boyunbağı müxtəlif adlarla məşhurlaşmışdı. Bunlara biz dedik ki, qarabatdaq, cərdanbənd, bununla yanaşı, məsələn, hil adlanan da boyunbağlar olmuşdur, aypara, heykəl və bununla yaşı şəddə adı ilə də məşhurlaşmış. Naxçıvanda elə bir rayonlar, elə bir bölgələri var ki, orada məsələn bunun düzülüş istiqamətindən, yəni sıra-sıra düzüldüyünə görə həmin bunlara hətta sır-sıra adı, silsilə adı da verilmişdir. Boyunbağlar da öz quruluşuna və hazırlanmasına görə çox bu sayda qızıl tələb edən və qiymətli qırmızı daşlar tələb edən zinət əşyası olmuşdur. Həmçinin çəçikdən də istifadə olunması bir neçə zəncirin üst-üstə qat-qat formada hazırlanılaraq halqalar şəklində birləşməsindən hazırlanırdı. Çəçiklər isə orta və kasıb təbəqədə olan insanlar tərəfindən istifadə olunurdu. Ümumiyyətlə, onu qeyd etmək istərdim ki, ziynət əşyaları müxtəlif dövrdə, müxtəlif məqsədlər üçün daha geniş şəkildə istifadə olunmuşdur. Araşdırmalarımıza görə çəçikdən, qarabatdaqdan daha çox silsilə adı məşhur olmuşdur və nənələrimizin də elə yəni o xatirələrindən məlum olur ki, onların sonrakı dövrlərdə təbii ki, adları silsilə olaraq da vurğulanır. Məlumdur ki, əgər həmin boyunbağların, yəni silsilənin, çəçiyin, qarabatdağın quruluşuna biz fikir versək, görərik ki, bunlar ağır metallarla, əlvan metallarla işlənmiş boyunbağına vurğuluyuram. Onların düzülüşü və həmin enli və yaxud da ensiz haşiyənin ətəyindən düzülmüş müxtəlif ulduz deyək, aypara deyək, yəni müxtəlif həndəsi elementlər bununla yanaşı müxtəlif pullardan da istifadə olunmuşdur və yaxud da ki, çevrə şəkilli, dairə şəkilli müxtəlif lövhələrdən də ibarət olmuşdur. Təbii ki, boyunbağların ən dəyərlisi, ən qiymətlisi qızıldan hazırlananlar idi. Bunlar da yüksək təbəqəyə məxsus olurdu və ailədən ailəyə, nəsildən nəsilə qorunaraq ötürülürdü. Məsələn, əgər yaşlı nəsil xanımlarımızdan sorğu-sual aparanda görərik ki, onlar deyər ki, bu nənəmin üzüyüdür, bu nənəmin sırğasıdır. Yəni, hər adamın imkanı çatmırdı ki, bu cür qiymətli ziynət əşyalarını əldə etsin. Onlar ya hədiyə olunurdu, ya da nənəsindən ona bir xatirə qalırdı. Bilirik ki, Azərbaycanda ailə həyatı qurulanda yeni gəlin gəlinlərə xüsusi dəyər daşıyan, qiymət daşıyan, nəsildən nəsilə miras ötürülən dəyərli ziynət əşyaları bağışlanırdı və o ailə mirası olaraq, bir nəslin mirası olaraq da sonrakı dövrdəki gəlinlərə, qızlara da hədiyyə olunurdu. Ümumiyyətlə, boyunbağların, ziynət əşyaların böyük bir mənəvi dəyəri olmuşdu və xalqımızın bir mənəvi dəyəri kimi bir nəslin ulu babasından, ulu nənəsindən bir yadigarı kimi qorunub saxlanmışdı. Bunlar bilirik ki, bəzək əşyaları üçün xüsusi sənduqələr olurdu, kiçik sənduqələr, əlvan metallarla bəzədilmiş sənduqələrdən də gedə bilər söhbət və yaxud da ki, sadə bəzəkli sənduqələrdən də istifadə olunmuşdu onların istifadəsində, qorunmasında. Təbii ki, zərgərlər bu əşyaların qorunması üçün həmin əşyaların da xüsusi əlvan metallarla bəzədilməsinə də önəm vermişdi. Naxçıvan dövrünə aid olan bəzək əşyaları həm quruluşuna, həm də daşqaşına görə çox zəngindir. İstər zəngin qadınları, istərsə də kasıb qadınları üçün hazırlanmış əşyalar quruluş və düzüm etibarı ilə diqqəti çəkir. Qara
Karabatdaxlar da əsasən iki növü məlum olmuşdu. Birinci qrupda bunlar sadə sapların üzərinə düzülmüş, müxtəlif sıra ilə düzülmüş. Təbii ki, kompozisiya həllinə fikir versək, görərik ki, onlarda yəni, boy sırası ilə muncuqlar düzülmürdü. Bəzən müxtəlif mürəkkəb üsullarla toxunmuş, məsələn, şəbəkə üsulunu xatırladan, məsələn, muncuqların düzülüşündən istifadə olunurdu ki, sonralar muncuq işləmə sənətində bu cür üsulun istifadəsi xüsusilə şöhrətlənmişdir. Birinci qrupun qarabatdaqları, yəni o boyunbağları, sadə əhali üçün, məsələn, bir qədər bahalı ziynət əşyalarını almağa imkanı olmayan xanımlar üçün hazırlanırdı və onların istifadəsinə verilirdi. İkinci qrup qarabatdaqlar isə bir qədər ağır və bahalı olurdu və qiymətli daşqaşlarla, əvvam metallarla hazırlanırdı. Bunlar isə təbii ki, yüksək təbəqənin xanımları tərəfindən istifadə olunurdu. Onlar çox ağır olurdu və bunların daşınması da bir qədər həmin xanım tərəfindən səbr tələb edirdi. Qarabatdaqların hazırlanmasında zərgərliyin müxtəlif texniki üsullarından istifadə olunur ki, onların hazırlanması da usta tərəfindən yəni böyük əmək və zəhmət tələb edir. Və bu təbii ki, zaman keçdikcə bu cür işlər, yüksək səviyyəli əl işləri olduğuna görə sonrakı dövrlərdə xüsusilə 19-20-ci əsrlərdə dünya muzeylərinə, dünyanın müxtəlif yerlərində təşkil olunan sərgilərə də çıxarılırdı. Məsələn, hal-hazırda dünyanın müxtəlif muzeylərində Azərbaycanın qiymətli bəzək əşyaları da qorunmaqdadır ki, onlar bizim milli mədəniyyətimizin təbliği istiqamətində də olduqca dəyərli eksponatlar sırasındadır və xalqımızın milli mədəni mənsubiyyətini, bununla yanaşı etnografik zəncirliklərini də özündə yaşatmış olur. Alınlıqlar da qadın bəzəkləri, bəzək əşyaları arasında geniş yayılmışdır. Alınlıqlar daha çox qədim dövrdə geniş yayılmışdır. Orta əsrlərdə də təbii ki, istifadə olunmuşdur. Amma zaman-zaman bunlar öz əhəmiyyətini itirmişdir. Çünki parçadan istifadə olunan başlıqlardan və yaxud da örpəklərdən istifadə olunduğu üçün artıq alınlıqlar həmin o sarğı tipli baş şeyimlərinin bəzədilməsində, bununla yanaşı örpəklərin bəzədilməsində, müxtəlif dəbilgə tipli baş şeyimlərinin bəzədilməsində, bununla yanaşı bundan qaynaqlanaraq çənəlik tipli bəzək əşyalarının hazırlanmasına da yol açmışdır. Boğazaltı öz funksiyasına görə müxtəlif qruplara bölünür. Boğazaltılar əsasən digər sinə bəzəklərindən fərqləndirən cəhət ondan ibarətdir ki, boğazın bir qədər altına taxılırdı və istifadəsində, həmçinin hazırlanmasında daha çox qızıldan istifadə olunurdu. Boğazaltı hər birinin mərkəzində qaş olan 14 ədəd gül formalı halqaların bir-birinə birləşdirilməsindən hazırlanırdı. Onda qeyd etmək istərdim ki, artıq Naxçıvan bölgəsində bu dövrdə boğazaltılarla yanaşı bir sıra boyunbağlar, silsilələr, çəsiklər də istifadə olunurdu. Kişi və qadın geyimlərinə yaraşıq verən bəzək əşyalarından biri də bel kəmərləridir. Bu kəmərlərə yaraşıq verən isə onların müxtəlif ornamentlərlə bəzədilmiş toqqalarıdır. Bu kəmərlərdən sikkə kəmər, düzmə kəmər, çərkəzi kəmər və bu kimi kəmərlər dövrümüzə qədər gəlib çatmışdı. Ağbircəklər deyirlər ki, o zamanki gəlin köçən qızların toy paltarlarının içərisinə mütləq gümüş kəmər qoyularmış. Bu, o dövr üçün vacib sayılarmış. Belə də deyirlər ki, gümüş, qızıl kəmərləri ancaq gəlinlər bağlayarmış. Bu kəmərlər təkcə bəzək əşyası kimi deyil, həm də dini magik xüsusiyyətlər daşıyırmış. Geyim funksiyasına görə isə ziynət əşyaları qadın və kişi gümüş kəmərləri olmaqla iki qrupa bölünür. Gümüş kəmərləri
Yəni, milli geyimlərimizi gözəlləşdirmək, daha da al-əlvan etmək üçün istifadə olunmuşdu. Həmin kəmər nümunələri öz qalınlığına, funksiyasına və üzərində olan metal əşyalarına görə qadın və kişi kəmərləri olmaqla müxtəlif qruplara bölünür. Ümumiyyətlə, ziynət əşyaları xalqımızın milli qədim simasından, kimliyindən bir daha söz açır. Ziynət əşyalarının bəziləri 19-18-ci əsrlərdə hazırlanmış, hal-hazırda da bunların bir hissəsi Naxçıvan Dövlət Tarix Müzeyində mühafizə olunaraq geniş şəkildə nümayiş olunmaqdadır. Təbii ki, bəzək əşyalarımızın hər biri Azərbaycan mədəniyyətinin nə qədər zəngin bir ənənəyə, etnografik zənginliyə malik olduğunu nümayiş etdirir və bugünün özündə də bu cür ziynət əşyaları olduqca dəyərlidir və hazırlanan, son dövrlər hazırlanan, xüsusilə 20-ci əsrin sonları, 21-ci əsrin əvvəllərində Azərbaycanda Azərbaycan zərgərləri tərəfindən hazırlanan müxtəlif ziynət əşyalarının bədi həllində biz görürük ki, onlar daha çox ənənəni artıq yansıtmaqdadırlar. Yəni, müasirliyə gediş yox, ənənəyə qayıdışı sərgiləməkdədir. Və təbii ki, dövlətimizin yürütdüyü uğurlu siyasət, bununla yanaşı milli mədəniyyətin nə qədər dəyərli olduğunu və yaşatmaq istiqamətində ustalar, zərgərlər artıq öz yaradıcılığında daha dərindən dərk etməkdədirlər və bunu hazırladıqları müxtəlif ziynət əşyalarında da nümayiş etdirməkdədirlər. Qədim dövrdə də, indiki müasir dövrdə də ziynət əşyaları analarımız, nənələrimiz, qızlarımız, gəlinlərimiz tərəfindən geniş şəkildə istifadə olunmaqdadır. Bu özünü müxtəlif məclislərdə, toy şənliklərində, el mərasimlərində iştirak edərkən taxdığı ziynət əşyalarında da bir daha özünü sübut etmişdədir. Bəzək əşyalarının formalaşmasında, onun düzümündə, kompozisiyasında eyni zamanda hər bir xalqın etnografik xüsusiyyətləri də öz əksini tapır. Çünki insanlar yaşadığı məkana uyğun olaraq orada olan həm müəyyən minerallardan, təbiət hadisələrindən müəyyən qədər təsirlənirdilər və bu da onların həyatında öz əksini tapırdı. Və xüsusilə Azərbaycan ərazisində, baxmayaraq ki, Azərbaycanda geniş bir coğrafiyanı əhatə edirdi. Burada yaşayan xalqların eyni mənşəli olmasına baxmayaraq, biz burada çoxlu fərqli xüsusiyyətlərə, məsələn, rast gəlirik. Bəzən hər bir kəndin, hər bir bölgənin özünə məxsus bəzək əşyaları olurdu. Xüsusilə son Tunç Erkən Dəmir dövründə, məsəl üçün, Xocalı Gədəbəy, yəni Qarabağ bölgəsi üçün xarakterik olan bəzək əşyaları, xüsusən var idi və eyni zamanda Naxçıvan üçün xarakterik olan bəzək əşyaları var idi və bu müasir dövrdə də həm insanların geyimində, həm də onların bəzək əşyalarında, istər üst geyimlər üzərində olan bəzək əşyalarında, istərsə də baş geyimlərinə bəzəyən bəzək əşyalarında geniş şəkildə öz əksini tapır. Bu da Azərbaycan ərazisində yaşayan Azərbaycan xalqının, türk xalqlarının zəngin, bədi irsə malik olduğunu deməyə imkan verir. İllər ötsə də, qədim zərgərlik məmulatlarına günümüzdə də üstünlük verilir. Qədim əşyalar miras kimi nəsildən nəslə ötürülərək yaşadılır. Bir çox nadir əşyalarımız isə nəinki öz muzeylərimizi, hətta dünya muzeylərini belə bəzəyir.